Adam hərdən balasından yaramaz ha. Ata neynəsin? Atanın bir günahı yoxdur bu məsələdə. Ona görə Allah Nuh peyğəmbərdən söhbət açanda bilirdi axı bəziləri deyəcək, necə oldu o boyda ata balası belə çıxdı. Quranda görün ayəyə baxın, deyir ki, innehu əməlun qeyri-salih. Nuhun günahı deyil, Nuh yaxşı tərbiyə eləmişdi. O qədər qeyri-salih əməllər elədi ki, o qədər qeyri-salih pis əməllər elədi ki, artıq özü pis əməlin təcəssümü oldu. Sanki ayə mesaj verir ki, insanın xoşbəxt olması üçün, səadətə yetişməsi üçün mühitin rolu var, atanın tərbiyəsinin rolu var, genetikanın təsiri var, ünsiyyət qurduğun dostların sənə təsirləri var. Bunlar hamısı öz yerində, amma mərkəzdə sənin əməllərin. Sən özün, tairukum ma'kum əməllərindən asılıdır. Burada siz Nuhu qınamayın, öz balasını hidayət edə bilməyin. Nuh neynəsin? İnnehu əməlun qeyri-salih. O qədər pis əməllər elədi, axırda pis əməlin təcəssümü oldu. Deyir, pis əməlin özüdür. Quranda çox maraqlı ifadədir bu. Deyir, Nuhun oğlu pis əməlin özüdür. Pis əməlin özü adam bəzi vaxtlar pis əməlin özünə çevirir. Ona baxanda o pis əməl yada düşür. Vücudu ona görəndə o yada düşür.